Akşamın informu izleyiciləri İsmailova Rasim Mənsimoğlu bizə müraciət edib kanala şikayət daxil olubdu. İndi İsmailova Rasim Mənsimoğlu sözü veririk Rasim Mənsimoğluna. Akşamınız xeyir. Mən İsmailov Rasim Mənsimoğlu 2016'da Suraxanlı rayonu Hövzə qəsəbəsində Mehriban xanımə övərib 2 otaqlı. Deməli, qeydiyyatı neçə ildir qeydiyyatsız yaşayırdım. İlqar Abbasov mənə aldatdı, sonra Əziz müəllim gəldi. Əziz müəllimə yaxınlaşdım, sağ olsun tapşırdı icranın hüquqşasına. Mən məhkəmə yoluna propiskaya girdim. Bilirdi propiskadayım. Mən indi övün sənətini ala bilmirəm. Məni aldatdılar, qaz yərəsinin balansındadır. Mənim oradadır. Sonra mən getdim əmlaka, əmlak komitəsinə. Dedim filan filan adres. İlqar Əhrimanov. Bina 11. Mənzil 91 blok 6. Bu ünvan kimin bağlısındadır? Sıra burada əmlakda dedilər ki, mənzil kombinatdadır. Maaş müəllim de məni incidir. Gedgədə salır. Maaş müəllim belə öfsanda yiyintilər eləyib. Yiyintilər dağılır, sökülür, hər yan yiyə gedir. Bəlkə bir xatırıysa bir videoda bir də sayıtlarda paylaşmışlar Maaş müəllimlə belə eləyir, belə eləyir. O düz deyirdi. Niyə görə Maaş müəllim mənə Mehriban xanım verdiyi övdə Maaş müəllimin gözü qalıb. Belə sənin övlərin, şəraitin var, dövlətin var, hər bir şey var. Hələsi onun gözü mənim övdə qalıb. Deyir, Rasim kişi öləcə, övü gənib mənə qalır, deyir. Niyə görə? Maaş müəllim mənə bir dənə məktub, razılıq məktubu vermir ki, mən aparım icrada yuxuşlasa verim ki, sənətləri yollasın məhkəməyə, məhkəmə yolunda mən sərəmcan alım. Sərəmcanı da aparım, verim, BT-lə kupça alım. Niyə görə? Mən çox xahiş edirəm, sizin kanal rəhbərinizdən xahiş edirəm. Artır da xahiş edirəm, ayağının altında ölüm, qurban olum. Bu övü mənə Mehriban xanım verib. Maaş kimdir ki mənə məktub razılıq verməsin? Maaşın balasındadır mənim övüm. Maaş Allah'dır deyil, mənim balasım deyil. And içir yalanla. Gündə də yiyib içim edərlər abidə. Mən də çeydi kebab yemirəm, yiyib içmirəm. Bunlar gündə restoranda, kafelərdə yiyib içirlər. İş adamları. Heç mənə diyada sanmırlar. Qurban vaxtı, qurban da vermirlər. Bir dənə Sevinç xanım, deputatımız, Karubkada mənə yak gənd yolur. Heç icradan da mənə qurban əti gəlmir. Mən yetim uşaq saxlayıram anasız. Məni bütün millət tanıyır. Bir dənə deputatımız Sevinç xanım mənə yardım gətirir. Nə maaşdan görürəm mənzil kamilavdan. Nə icradan görürəm. Bəli, adımı Allah tutma sən yazdı, yardıma yazdı. Heç onu da yazmıyorlar mənim adımı. Nəsə də kanal rəhbərinə sizdən xahiş edirəm. Artıq gəlin, qurban olsun, axsaq qalsın, ayağının altında. Mənə kömək eləyin ki, mənim övümün balansı mənzil kombinatındadır. Kömək eləyin ki, mən maaşdan bir məktub alım, razılıq məktubu. Verim, hüquqşünasa icra müəllimə, icradır, Elşən müəllimə. Elşən müəllim məktəbə yollasın. Gəlib bir axtarış eləyin, bir maraqlanın öfsanla. Yiyintilər olur çox. Öfkə başı cana prezidenti. Prezidentə can sağlığı hazır. Alıbaş komanda yerinə deməksiniz siz. Can sağlığı hazır. Prezident bizi qınamırıq. Prezident həmişə deyir ki, kasıblara kimsə sizə dəstək olun. Prezidentin qanunlarını tapdalayırlar. Qulaq asmırlar prezidentin sözünə. Mən cana prezidentdən, Mehriban xanımdan, vice prezident birinci xanım, Heydər Əliyev fondun prezidenti Mehriban xanım, qurban olun sən, daha sənə qurban olsun. Xahiş edirəm, bir əmir verin, bir öfsana gəlin. Məni axtarın prezident. İcraya düşsək mənə tapıb gətirəcəklər. O qədər şeylər var, burada sizin xəbərimiz yoxdur. Biz sizi qınamırıq. Siz qəşəng qanunla belə, ancaq sizin qanunlarınıza baxan yoxdur. Çox sağ ol xanım, minnətdaram. Artıq Allah canım sağ olsun, mənə kömək edin. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.